Avqust ayının 15-ini olan gündəlik bürcləri sizə təqdim edirik. Hər gün öz bürcünüz haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Kanalımıza abunə olun ki, gələcəkdə keçiriləcək müsabiqə və yarışlarda iştirak edə biləsiniz və mükafatlar qazanasınız. Qoç. Ətrafınızdakı insanların emosional durumu və əhvalı sizə də təsir edəcək. Sizi anlasınlar deyə hər şeyi maksimal dərəcədə sadələşdirməyin. Qayğı keş olun, laqeyd insan təsiri bağışlamayın. Nöqsanlarınızın tənqidi sizi ruhdan salmasın. Günün ikinci yarısında ailə üzvlərindən biri ilə münasibətlərdə çətinlik yaranacaq. Dediklərinizə çox sərt reaksiya veriləcək. Dartışmalar münasibətlərin aydınlaşması üçün yaxşı zaman deyil. Səhhətinizi düşünün. Buğa. Yaşamınızın kommunikativ yönlərinə xüsusi diqqət yetirin. Diplomat olun. Sərt məqamlarda qarşı tərəfin maraqlarını nəzərə alın. Dialoqun yüksək səviyyədə olmasına can atın. Belə də zəruri məsələlərdə güzəştə asanlıqla nail ola bilərsiniz. Günün ikinci yarısında mübadiləri alovlandırmayın. Bundan sonraki hərəkət və fəaliyyət istiqamətlərinizlə bağlı tərəddüdləriniz varsa, bir qədər nəfəs alın. Düşünün, götür qoy edin. Yaşananların məcrasını araşdırın. Daxili səsinizi dinləyin. İntuisiyanız sizi aldatmayacaq. Əkizlər, var gücünüzlə çalışmağa ehtiyac yoxdur. Qarşınıza qoyduğunuz məqsədə asanlıqla çata bilərsiniz. Üstəlik yanınızda olan insanlardan biri qayğı və işlərinizin hamısını olmasa da əhəmiyyətli hissəsini boynuna götürməyə hazırdır. Planlarınızı müəyyənləşdirin. Şərtlər ilk əvvəl çox mürəkkəb və ağır təsir bağışlasa da narahat olmayın. Optimal çözüm yolunu seçə bilərsiniz. Günün ikinci yarısında işgüzar danışıqlar və şəxsi münasibətlər müstəvisindəki görüşlər üçün əlverişlidir. Xərçəng. Günün ilk yarısında yalnız öz qüvvənizə bel bağlamayın. Yaxın ətrafınızdakı insanlarla da tərəfdaşlığı gücləndirin. Belə də məqsədə daha tez çata bilərsiniz. Fəaliyyətinizin hansısa sahəsində problemlər yaranarsa narahat olmayın. Yeni perspektivlər aşkarlanacaq. Günün ikinci yarısında romantik münasibətlərə aludə olmayın. Aktiv olun. Hərəkətdə fayda var. Qarşılıqlı anlaşmanızın olduğu insanla ünsiyyətdə yeni ideyalar əxz edə bilərsiniz. Yaxın gələcəklə bağlı ümumi planları təxirə salmayın. Axşam saatlarında normal istirahat edin. Şir. Diqqətli və sayıq olun. Yaşanan olayları həssaslıqla izləyin. Parlayan hər şey qızıl deyil. Bununla belə unutmayın ki, kölgədə qalan hər şey diqqətinizə dəyməz. Qəflətən nəzərinizə dəyən məsələləri araşdırın. Günün ikinci yarısında bilik və bacarıqlarınızı peşəkar fəaliyyət müstəvisində tam reallaşdırın. Qətiyyətli olun. Əzimkar insan təsir bağışlayın. Anlaşmalarda şərtlərlə diqqətlə tanış olun. Maliyyə və əmlak sənədlərində səhvlərə yol verməyin. Qız. Dostların yardımından, təcrübəli həmkarlarımızın məsləhətlərindən imtina etməyin. Hadisələrin axarından bixəbər qalmayın. Gərəkli informasiyanı, aradığınız məlumatı dostlardan ala bilərsiniz. İnternetin yaratdığı üstünlüklərdən istifadə edin. Günün ikinci yarısında diqqətli, təmkinli davranın. Yeni layihənin reallaşdırılması üçün yaxşı imkanlar yaranır. Peşəkar məziyyətlərinizi gücləndirin. Axşam saatlarında normal istirahat edin. Tərəzi. Tərəfdaşlar və şəriklərlə əlaqələri intensivləşdirin. Görülən işlə bağlı vəzifə bölgüsünü dəqiqləşdirin. Ambisiyalarınız reallığı üstələməlidir. Borçları qaytarın. Bədxahların sevinməsinə imkan verməyin. Günün ikinci yarısında pullarınızı sovurmayın. Maliyyə vəsaitlərinizin qədrini bilin. Borç verdiyiniz insanlara ödənişlərin vacibliyini xatırladın. Sizi maraqlandıran məsələlərdə inatkar olun. Güzəşlərə izafi meyilli olmağınız zəiflik kimi dəyərləndirilə bilər. Mühüm sənədlərin yenidən hazırlanması üçün əlverişli zamandır. Əqrəb. Yaxın ətrafınızdakı insanlarla qarşılıqlı təmaslarda harmoniya nail olun. Sevdiyiniz insanla münasibətləri gərginləşdirməyin. Münasibətlərin sizə prinsipiallıqdan daha önəmli olduğunu qarşı tərəfə göstərin. Gəlir şanslarınızdan yararlanın. Günün ikinci yarısında boşboğaz, intrigant, xudpəsənd insanlardan uzaq durun. Önəmli məsələni qulaq ardına vuraraq ikinci dərəcəli problemlərin həllinə başlamayın. Müzakirələr və diskussiyalar üçün əlverişli zaman axşam saatıdır. Ox atan. Sentimental olmayın, hisslərin əsrinə çevrilməyin. Əhvalınız stabilliklə fərqlənmir. Cari situasiyaya uyğun addımlar atın. İşdə və evdə təmkinli olun. Ailə üzvlərinizin müraciətlərini cavabsız qoymayın. Günün ikinci yarısında çətin vəziyyətdən çıxış yolu mütləq var. Yalnız öz ehtiyaclarınızı düşünməyin. Doğmalara və dəyər verdiyiniz insanlara sözdə yox, əməldə yardımlar edin.
təsərrüfat problemlərinin əhəmiyyətli qismini həll etmək olar. Dövlət qurumlarının mənsubları ilə təmaslarınızın effektiv olmasına can atın, sayıq davranın. Oğlaq. Günün ilk yarısı qəfil hadisələr və təəssüratlar görüş və informasiyalarla zəngindir. Mühüm məsələ ilə bağlı çıxış yolunu tapa bilərsiniz. Uzun müddətdən bəri təhsil şuur səviyyəsində gözlədiyiniz olay yaşanacaq. İndiyə dək başlaya bilmədiyiniz, ağır sandığınız işə start verə bilərsiniz. Günün ikinci yarısındakı olaylarda dostlar aktiv rol oynayacaq. Yeni ideyalar və təkliflər səslənəcək. Gözləntilərin bəzilərinin doğrulmaması problemləri yanacaq. Hisslərinizin köləsi olmayın. Yeni məqsədə doğru irəliyin. Stimul aramayın. Dolça. Süst və tənbəl olmayın. Qida rasionunuza fikir verin. Orqanizm üçün zərərli ərzaq və qidalar yemeyin. Daha çox hərəkət edin, aktiv olun. Başladığınız işləri yarımçıq qoymayın. İmkanlarınızı və potensialınızı dəqiq qiymətləndirərək yeni layihəyə başlayın. Tələskənliyə yol verməyin. Yeni mebel almaq, kosmetik təmirə başlamaq olar. Biznes, yaşam arealı, məişət problemlərinin həlli yolları ilə bağlı yeni ideyaların yaranması istisna deyil. Bədxərclik etməyin. Maliyyə vəsaitlərinizin qədrini bilin. Balıqlar. Günün ilk yarısından etibarən qarşınızda qoyduğunuz məqsədə doğru qətiyyətlə, iradə ilə irəliyin. İkin olun, emosiyalara qapılmayın. Sizi nə isə narahat edirsə, bütün diqqəti işə yönəldin. Günün ikinci yarısında gərgin situasiyada düşünülməmiş addımlar atmayın. İştahın artması, hissiyatın güclənməsi olacaq. Önəmli məsələlərdə bütün detalları hesablayın, təfərrüatlara fikir verin. Siz avqust ayının 15-ci olan gündəlik bürcləriylə tanış oldunuz. Hər gün öz bürcünüz haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Kanalımıza abunə olun ki, gələcəkdə keçiriləcək yarışlar və müsabiqələr haqqında vaxtında xəbər tutasınız.